Aile başçısını itirməyə görə əmək pensiyası artır. Vəfat etmiş ailə başçısına təyin edilmiş yaşa və ya 50-yə görə əmək pensiyasının hesablanması qaydası dəyişir. Yeni qanun əsasən, vəfat etmiş ailə başçısının öldüyü tarixə əmək pensiyasının yenidən hesablanmasında istifadə olunmamış pensiya kapitalı da ailə başçısını itirməyə görə əmək pensiyasının təyinatı zamanı nəzərə alınacaq. Eyni zamanda pensiyası vəfat etdikdə və ailə üzvlərinin sonralar ailə başçısını itirməyə görə pensiya almaq hüququ yarandıqda həmin dövrdə də əmək pensiyasının sığorta hissəsinin məbləği indeksləşdiriləcək və ailə başçısını itirməyə görə pensiyanın sığorta hissəsi daha yüksək məbləğdə təyin olunacaq. Qeyd edək ki, parlament əmək pensiyaları haqqında, sosial müavinətlər haqqında, ədliyyə orqanlarında qulluq keçmə haqqında qanunlarda olan dəyişiklikləri 3-cü oxunuşda qəbul edib.